Auz billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam aziz izleyiciler, salam aziz dostlar, hoş gördük. Hoş gününüz olsun. Bugünkü müsahibim hamınızın güzel tanıdığı insan, OTV kanalının daimi izmalısı, tarih şunas, dil şunas, ümmetle bizim aksakalımız Zahireddin İbrahim'dir ve bugün Zahireddin İbrahim'i kardeşimizle çok mühim bir meseleden danışarım. Ona göre hariç edilen ekran etrafına yığılışın ve bizim sözümüze kulak asın. Suallarınıza niz edenler ihtiyaç yoktur. Ona göre ki biz bütün suallara burada tokunarak kulak asın, tıklayın, like edin ve paylaşın. Zahireddin benim, Allah'ın salamı olsun size. Ve aleyküm esselam ve rahmetullahi ve berekatuhu. Zahireddin benim deyip birbaşa suala geçeceğiz. Demek bildiğiniz gibi İran'ın Gilan eyaletinin, Gilan ostanının paytaxtı Rəşt şəhərində Talışlar İran'ın tarixi və mədəniyyəti güzgüsü altında, adı altında böyük bir tədbir keçirilir. Və bu tədbirdə çox mötəbər alimlər iştirak edib, gözəl də çıxışlar ediblər. Məsələn, Əhməd Kazımi kimi böyük alim, beynəlxalq aləmdə tanınmış alim. BMT'de onun əsərləri var, yəni istifadə edirlər. Yəni milli məsələləri üzrə. Sonra Məhəmməd Mütləq, bu kimi böyük alimlər, İran alimləri, tarixçilər, hüquqşünaslar çıxış ediblər. Və ən maraqlı hal odur ki, İran bu tədbirə Almaniyadan hal-hazırda xalqımızın adını necə deyərlər, qaldıran, xalqımızın adına layiq bir övlad olan Talış Muğam Muxtar Respublikasının mühacirətdə olan prezidenti Boris Talışınskini dəvət edib. Və biz buna bir yana qalmazdıq, gələ bu haqda danışaydıq. İnşallah hələlik Boris Talışınski qardaşımız İran səfəriyyələ davam edəcək bir neçə günlükdən sonra biz onunla şəxsən müsahibə aparmaq planımız var. Sadəcə olaraq biz Boris Talışınski qardaşın bu səfərini dəstəkləyirik. Ona əhsən deyirik və hər bir talış kişisinin, talış milli hərəkatda istəyir ki, iz saxlasın, bu məsələdə eynən Boris Talışınski addım atmalı, Talışınski kimi addım atmalı idi. Mən istərdim ki, sizin təəssüratınız və bu tədbir haqqında fikriniz bir analitik kimi, bir icmalçı kimi, bir tarixçi kimi, bir talış tarixini gözəl bilən insan kimi söyləyəsiniz və inşallah söhbət əsnasında bizim başqa suallarımız da olacaq. Buyurun, ya Allah. Mən televiziya tamaşaçılarımızı salamlayıram bir dəfə. Bizim bu Talış Milli Hərəkatının yeni bir mərhələsi başlanır deməyə daha çox dəqiq olardı. Biz götürək, Talışlar ümumən 200 ildir ki, öz istiqlalı uğrunda mübarizə aparırlar, şərti götürək. Dəfələrlə tarixi məqam gəlib çatıb və Talışlar müəyyən səbəblər üzündən uduzublar. Axırıncı dəfə 93-cü ildə öz muxtariyyətlərini Azərbaycan dövlətinin tərkibində
qurmaq təşəbbüsündə də nail olmadılar öz müxtariyyətlərinə və həmin dövrdən sonraki, məsələn, son 30 ili götürək, bu 30 ildə Boris Talışınskinin İrana bu cür səfəri Talış Milli Hərəkatının son 30 illik mübarizəsi dövründə bir dönüş nöqtəsidir. Təkcə onu Boris Talışınski adi bir Talış kimi gedib ora. Yox. Çünki Boris Talışınskidən əvvəl də çoxlu Talış Milli Hərəkatının liderləri gediblər. İranda olublar. Və ya İran, İranın özündə dəfələrlə Talışların tarixinə, mədəniyyətinə, folkloruna dair çoxlu konferanslar keçirilib, beynəlxalq tədbirlər keçirilib. Hətta əsrin əvvəllərindən, bizim bu 21-ci əsrin əvvəllərindən başlayaraq dəfələrlə Talış konferansı olub və Talışlar orada iştirak ediblər. Bəs Boris Talışınskinin oraya gelmesi niye dönüş nöqtəsidir? Çünkü İran dövləti ilk dəfə olaraq Talış Muğan Respublikasının yaradılması faktını etiraf etdi. Və Boris Talışınskini Talış Muğan Respublikasının başçısı kimi təqdim etdi. Bu, böyük bir inqilabi əhəmiyyətə malik hadisədir. İran dövlətinin, mən dövlət deməzdim, İran tərəfinin deyək. Çünki bu dövlət səviyyəsində deyil. Məsəl üçün, Bostanlının mərkəzində ola bilər ki, məsələn, Talış faalları, ictimai faallar, müxtəlif təşkilatlar onu təşkil ediblər və Boris Talışınskinin dövlət səviyyəsində yox, məsəl üçün, adi o təşkilatlar səviyyəsində dəvət ediblər və orada Boris Talışınskini bu cürə, yəni onu Talış Muğan Respublikasının prezidenti kimi təqdim ediblər. Amma İran dövlətinin kütləvi informasiya vasitələri də həmin o tədbirdə Boris Talışınskini o cür təqdim edirlər. Bunun çox böyük əhəmiyyəti var. Talışın gələcəyi üçün. Talışın istiqlalının möhkəmləndirilməsi üçün. Yəni istiqlal mən deyəndə Talışın mövcudluğunu nəzərdə tuturam. Çünki Azərbaycan Respublikasında Talışın mövcudluğu təhdid altındadır. Hələ Rusiya tərkibinə daxil olandan sonra da o cür olub. 200 illik tarixdə Talışın mövcudluğu həmişə təhdid altında olub. Həmişə, məsələn, SSRİ dövründə də hətta Talışın adını əhali siyahıya alınmasında onun adını tamam ləğv eləmişdilər. Rəsmən yazırdılar ki, Talışlar Azərbaycanlılarla qaynayıb qarışıblar. Assimili revalis, belə də yazırdı. Sililis Azərbaycansı. Yəni, Talış adlı artıq millət yoxdur Azərbaycanda. Yəni, Azərbaycan Respublikasında. O səviyyəyə gəlib çatmış. Ben işitmişəm, Heydər Əliyev özü deyir ki, Talışlar artıq Azərbaycanlı. Heydər Əliyev də dəfələrlə bunu etiraf edib, Talış yoxdur Azərbaycanda. Marcel Bazinə də demişdi ki, Talış yoxdur. Marcel Bazin vaxt İran Talışlarını tədqiq elədi, etnografik, qəşəng bir monografiya yazdı Talışların etnografiyası haqqında. O, Heydər Əliyev o vaxt birinci katib idi Azərbaycanda. Müraciət eləmişdi ki, Azərbaycan tərəfində də Talışları təqdir eləsin. Rəsmən cavab yazmışdı ki, Azərbaycanda Talış yoxdur. Və o siyasət gedirdi. Doğrudan da elə idi. Heç əhali siyahı almasında da yazmadılar. Yəni, bu, mən deyəndə ki, Talışın istiqlalı, Talışın özünü qoruması, Talışın dünya xalqları arasında öz layiqli yerini tutması prosesinin dönüş nöqtəsidir və bu işdə əlbəttə İran dövləti burada müstəsna rol oynamalıdır və inşallah oynayacaqdır. Çünki Talış xalqı İran xalqıdır. Biz fəxr edirik, hər hansı bir Talış, asimilasiya olunmamış Talış, özünü fəxrlə Talış adlandıran bir Talış fəxr edir ki, onun ulu babaları, onun əcdadları İran dövlətinin yaranmasında öz canını qoyublar. Özlərini fəda ediblər. Biz bu tarixlə fəxr edirik. Və ona görə bizim İran belə bir çətin vaxtda İran dövlətindən bizim umacağımız var idi. Və biz İran dövlətinə təbii ki, müraciət eləmişik ki, bizi Azərbaycan adlanan bu respublikanın bu mürtəci siyasətindən, bu mənfur siyasətindən, bu milli zülmündən azad eləsin.
Və çox yaxşı ki, İran rəhbərliyi ilə biz onlara minnətdarıq. Bizim bu təklifimizi, bizim bu xahişimizi eşitdi və tanışlara münasibətdə ədalətin bərpa olunmasına rəvac verilib. Bu rəvac verilmə prosesi indi başlamayıb. Bəziləri deyir ki, güya İran belə eləyir, indi də deyirlər ki, güya mövcud bir vəziyyətdən istifadə eləyir, talış kartını qızışdırır. Xeyr, belə olmayıb. İran dövləti, hətta mən deyərdim ki, götürək məsələn ki, 2000-ci ilin əvvəllərindən talış xalqına, yəni talış milli hərəkatı bərpa olunandan sonra, 2000-ci illərdə başladı, bərpa olundu, əsasən Rusiyada və İran dövləti, İran tərəfi həmişə talışlara böyük rəğbət bəsləyib, həmişə talışlara kömək eləmək istəyib. Hətta İranda talışların milli inkişafı üçün məktəblər açıb, mətbuat var, qəzet var, jurnal var, radio açıb və s. Bunu yəni unutmaq olmaz və bunu diqqət mərkəzində saxlamaq lazımdır. İndi başqa sual olsa daha yaxşıdır. Mən davam edə bilərəm. Sual verim. Sual budur ki, əlbəttə ki, bizim bugün sual-cavab məqsədimiz yoxdur. Bugün debat, bizimki debat, amma yenə də sizə qarşı bir ustad kimi ehtiramımızı nəzərə alaraq biz az danışıb və çoxlu söhbətləri sizin dilinizdən eşitmək istəyir. Ona görə mən tez-tez çıxıram efirə. Demək, Azərbaycan Bakı Respublikası ki var, talışlar, kürəcən talışlar da burada yaşayır. Bəli, bir iddiası asimilyasiya olunub, bu Neftçaladı, Salyanın çox yerləri asimilyasiya olunub, amma bəziləri özünü talış sayır. İndi bunun nə işim yoxdur. Amma kürəcən İran Səfiruddan, yəni Sipəru deyirik biz, Səfiruddan kürəcən ki bu çay, çaylar ki axır dağdan dənizə, Bazarudur, Balarudur, adlarında eybəzər formada dəyişdiblər, Balhar eyliblər, nə bilə eyliblər. Sonra axırı gəlib Kuraruya çatır. Buradan bunu talış sayır və öz İranın payına düşən, indi biz deyirik ki, Dərbəndəcən İran olur, əgər bugün sabah bir kataklizm olanda İran Dərbəndi alan deyil ki, qardaş müttəfiq olduğu Rusiyanın torpağına göz dikməz ki. Amma vaxtı ilə Paskeviçin dövründə, Katyarovskin dövründə onda Çar Rusiyası əlbəttə ki, Böyük Britaniyanın qurduğu oyuna girdi və İrana qarşı müharibə oldu və bu müharibə şəraitindən sonra Ermənistan birinci əldən çıxdı. Paskeviç birisi də Ermənistanı demək Rusiya birləşdirdiyi üçün ona qəhrəman adı verdilər və Fedmarşal adı verdilər. Paskeviç yegana Fedmarşaldır ki, Rusiyada o həm Reç Paspalitin, yəni Polşanın, həm Avstriya-Vengriyanın, həm də Rusiyanın Fedmarşalı. İkinci elə bir adam Rusiya tarixində yoxdur. Demək, indi məqsədim nədir? Demək də, bütün bunlar oldu Rusiyanın tərkibində. Amma indiki halda Bakı Respublikası ki, İrana qarşı siyonistlərin plazdarmına çevrilib, təbii aldı ki, İran buna dözməz. Və əgər biz istəyirik, bəli, Bakı Azərbaycan Respublikası olsun, dönmə olsun. Amma biz belə onu görmək istəmirik. Belə namussuz görmək istəmirik, yəni insanların namusları ayaq altında atılır. İnsanların dinləri ayaq altında atılır. İnsanların şəxsiyyətləri ayaq altında atılır. İnsanlar bugün çörəklə imtahana çəkilirlər. Biz durub, belə Azərbaycan görmək istəmirik. Belə Azərbaycan bizə lazım deyil. Kimə lazımdırsa, kəsin özün cırsın. Amma başqa bir məsələ ki, bizə həmişə
Deyirlər ki, əgər siz respublika qurmaq istəyirsiniz, gedin İranda qurun. Mən o adamlara buradan deyirəm. Ən əvvəl odur ki, İran bizim vətənimizdir, tarixi vətənimizdir. Əgər biz İrana qayıtsaq, biz torpaqlarımızı qoyub qayıdan deyilik. Biz torpaq qarşı qayıdaraq. Bizim məqsədimiz budur. Bu bir. İkincisi, demirsiniz, biz nə istəyirik Azərbaycanda? Biz muxtariyyət istəyirik. Muxtariyyət nədir? Dilimizin statusu, ədəbi dilin olması, tariximizin, ümumiyyətlə regional dil kimi televiziyamız, radiomuz, bütün bu struktura ki var dövlətin, onun bərqərar, dilin bərqərar olması üçün, millətin bərqərar olması üçün, bunu istəyirik rahat yaşamağa. Düzdür. Ama siz deyirsiniz ki İranda ostan var. Sözü indi o ostan Gilan'dı. Evvel Gilan ve Talışoğlu. İndi orada artık bu barada iş gelir. Talış ostanı da Gilan ostanından mən zeyle bilirim ki gelecekte bir növ ayrılmak fikri var. İntihası o hala proyekt kalıp belə. Tərk eləməz. Giləklərlə Talışda bir yerdə yaşayır. İkisi de eyni xalqdır. Sadəcə olaraq biraz başqa dialektdə danışırlar. Başa düşmək olur. Yaxşı, siz deyirsiniz ki, Gilan eyalətində, Gilan demək ostanında dövlətin o ostanın parlamenti var, radiosu var, televiziyası var. Bütün dövlət strukturlarına aid olan bütün sistem işləyir. Bak dövlət belə olmalıdır. Bundan artıq nə istəyirik ki biz? İranda bunlar var. Ama İran bununla yanaşı biz yenə mən bu barada İran səfərində 2 dəfə səfərdə olmuşam. Demişəm. Bilirsiniz biz müraciət edəndən sonra bizi dəvətlədilər. Demişəm ki bu məsələlər belə olmalıdır. Ədəbi dili biz necə təzədən bərpa eləməliyik və ostanımızı necə bütün məsələləri demişik. Və İran çox komplementar, çox uzaq görən siyasət aparır. Qardaş, mən bir də kəlməmi bitirirəm, sonra sözü sizə götürürəm, bağışlayın. İranla Rusiya arasında, yəni bizim iki müttəfiqimiz var. Rusiya da İrandır. İstəyirik bunu, istəmirik. Kimsə istəyir, salamat. Kimsə Amerikada özünü cərər, özü bilər. Amerika onsuz da özünü cərər. Ukraynada, Rusiyaya qarşı heç nə edə bilmir. Qardaş, Rusiyada nə qədər olsa, Azərbaycan Rusiyada bəzi satqın məmurlarla dil tapa bilir. Bəzi satqın. Onlar da nə edir? Onlar da bizim işimizə hərdən bir pəl vurmağı bacarır. Vəssalam, ondan başqa heç nə. Ondan başqa heç nə. Biz işimizi görürük. Və hətta mənə şəxsən bu adamlardan biri dedi ki, aman ver dolanaq da. Mən savcı deyirəm. Aman ver dolanaq da. Biz nə edirik sizə? Neyini siz edirsiniz də? Biz də bu cür. Azərbaycan iqtidarını onlar eşşək yerinə qoyublar. Pul qazanırlar. Başa düşürsünüz. Bu da belə. Və İranla Rusiya arasında bir fərq var. İran teokratik dövlətdir. Və İranda bir kişinin sözü gedir. O da rəhbərdir. Mən bütün talışlarıma və bütün tamaşaçılara bildirmək istəyirəm. Talış işinin fətvasını əziz rəhbərimiz verir. Allah onun ömrünü uzun eləsin. Bunun qabağını Allahdan başqa heç kim ala bilməz. Və buyurun. İndi bu Bakı hökumətinin tərəfdarları, onlar adətən deyirlər ki, elə bizim bu, yəni Rəşdə universitetdə keçirilən tədbirə də, Boris Talışinskinin dəvət edilməsi təklifinə də, onlar deyirlər ki, bu İran tərəfindən Azərbaycan dövlətinə qarşı bir provokasiyadır. Rusiyanın ünvanına da deyirlər. Bundan əvvəl də tədbir olanda Rusiyada deyirlər ki, Rus
hökuməti etnik münasibətləri Azərbaycanda qızışdırmaq istəyir. Bu, onların fitnəkarlığıdır və s. Sual meydana çıxır belə halda. Bunlar bundan sonra da deyəcəklər. Nə qədər talış hərəkəti güclənsə deyəcəklər ki, İranla Rusiya Azərbaycanın daxilində çaxmaşma yaratması. Bu Azərbaycan dövləti öz talış xalqına, əgər öz xalqı hesab edirsə, talış vətəndaşına nə hüquqlar verir? 30 ildir talış xalqını etnosid eləyir. Talış xalqının adını da qadağan eləyir. Talış xalqının dini mərasimlərinin keçirilməsinə imkan vermir. Heç Esseri dövründə ki, rəsmən elan edilmişdi ki, Esseri ateist dövlətdir. Din qadağan idi, məscidlər bağlı idi. Amma Esseri ateistləri, Allahsızları xalqımızın bu dini dəyərlərinə bu qədər divan tutmurdular. Nə ad vermək olar ki, Azərbaycan polisi girir Talışın evinə. Talış öz evində, öz imamı üçün, İmam Hüseyn əleyhissalam üçün ehsan verir. Adamları yığıb ehsan verir. Burada Azərbaycan dövlətinin əleyhinə nə bir hərəkət ola bilər ki? Heç bir. Min il boyu bizim əcdadlarımız İmam Hüseynin şərəfinə ehsan veriblər. Yas mərasimi qurublar. Quran oxuyublar, mərsiyə oxuyublar və s. Bunu min il eləyiblər, bundan sonra da eləyəcəklər. Amma İlham Əliyev hökuməti bunu bizə qadağan eləyir. Niyə bunu eləyir? Səbəb nədir? Çünki İlham Əliyev dövləti, İlham Əliyevin tayfası siyanistlərin sifarişini yerinə yetirir. Bu Azərbaycanda bu 10 milyon xalq ki var, siyanistlərin əlində bir oyuncaq olmalıdır. Və siyanistlərin sərbazına çevrilməlidir. Azərbaycan ordusu bu dəqiqə siyanistlərin sərbazıdır. İsrailin sərbazıdır və onların verdiyi sifarişi yerinə yetirirlər və İranın əleyhinə nə qədər təxribatı işlər görürlər. Bu talış xalqını, bu yəni siyasi oyuna qurban vermək istəyirlər. Talış xalqı da təbii ki, buna etiraz edir və yaxşı da eləyir. Hüququ da var, ixtiyarı da var, cürəti də var, qəhrəman oğulları da var, qəhrəman qızları da var. Bizim hətta zənən tayfamız bu işdə iştirak edirlər. Bu yaxın vaxtlarda yanvarın 28-dəki tədbirdə gördük. Bizim talış xalqı Əliyev rejiminin apardığı bu cür mürtəci siyasəti bəyənmir və onun əleyhinə çıxış edir. Öz hüquqlarını tələb edir İlham Əliyev rejimindən. Bəs İlham Əliyev rejimi nə üçün bu hüquqları vermir ki? Məsəl üçün talış dilində məktəbdə bir saat dərs keçəndə nə olar ki? Onu qoymur. Talışın adına, məsəl üçün, qadağa qoyur. Azərbaycanlılarla, yəni Azərbaycan türkləri deyək də, Azərbaycan türkləri ilə talışlar arasında tarix boyu, min illər boyu heç bir konflikt olmayıb, əksinə biz bir-birimizə çox mehriban olmuşuq. Mən öz çıxışlarımda deyirəm, talışa ən yaxın millət türklərdir. Bizim ətrafımızda hamımız türklərdir, biz can deyib, can eşidirik. Həmişə də bir yerdə yaşamışıq, qız verib, elə Azərbaycan türkləri deyirlər, qız verib, qız almışıq. Amma bu o deməkdir ki, talış dönüb türk olmalıdır. Yo, belə deyir ha. Ukraynalılar hamısı Ruslarda ərdədir, Ruslar Ukraynalarda. İndi onların dövləti ayrı-ayrıdır, müharibə eləyir. Bə nədir bə? Bu olmaz axı. Bu mənəviyyatsızlaşdırmadır, bu manqurtlaşdırmadır. O adam ki, talışdır, özünə türk desə, deməli o əcdadlarına arxa çevirmiş olur. Deməli, o mənəviyyatsızlaşmış olur. Azərbaycana da bu cür adamlar lazımdır. Mənəviyyatsız, yalancı, dələdüz. Çünki bu cür adamlar hökumətin dediyi o tapşırıqları canla başla yerinə yetirirlər. Mən demək, nə demək istəyirdim? Məsəl üçün, Azərbaycan türkləri öz uşaqlarına talış ad qoyurdular. Oğlan uşaqlarını talış adlandırırlar. Bu, İki millət arasında olan ehtiram və qardaşlığın simvolu idi. Amma İlham Əliyev rejimi bunu qadağan elə. Talışlar öz uşaqlarına talış ad qoymurlar. Bunu Azərbaycan türkləri qoyurdular. Görün,
Yani Türklerle Talışlar arasında ne kadar mehribancılık var. Ne kadar birbirine mehabbet hissi var. Ama İlham Aliyev ne edir? Ben demirəm bizim toponimlerimizi dəyişir. Bizim bize Talış adı koymağa, Talış yani Talış milletinin öz insan adları var. Mesela Taci, Şani, Rugiye vs. Talış adları var. Onları da siyahdan çıkardık, onları da uşaqlara koymur koymaya. Ama onun əvəzində Türkan, nə bilim, Turan, Türk El vs. Belə adları koydurur. Bu nədir? Bu deməli asimilasiya siyasəti. Zoraki asimilasiya siyasəti yaparır. Özə deyirlər ki, əgər Talış, məsələn, öz yəni Talışın hüququ olsa, bir muxtariyyəti olsa, Azərbaycan dövləti parçalanacaq. Millət parçalanacaq, nə bilim, nə olacaq, cürbəcür fitnə, fəsad olacaq da güya. İrana baxın, İranda bütün xalqların öz milli hüquqları təmin olunur, öz dillərində televiziyaları var, məktəbləri var və s. Mətbuat orqanları var, ustanlarda. Bilirsiniz de bunu? Bəli. Amma İran dövləti daha da güclənir. Bütün dünya imperialist qüvvələri, siyonist qüvvələri 44 ildir düşüblər İranın üstünə ki, İranın nailiyyətlərini əlindən alsınlar, İranı özlərinə tabi elə bilmirlər ki. Niyə? Çünki İranın bütün xalqları vəhdət halında birləşiblər. Çünki İran dövləti İranda yaşayan bütün xalqların dövlətidir. Amma Azərbaycan Respublikası isə bir tayfanın dövləti, heç Türkün də dövləti deyil. Bir tayfanın dövlətidir. Bu tayfa hakimiyyəti zəbt edib və bu xalqı, həm də bu dövləti siyonistlərin mənafeyinə tabi edib. Ona görə Azərbaycanda yaşayan hər bir xalqın, elə Azərbaycan türklərinin də ixtiyarı var ki, belə bir rejimin əleyhinə üsyan qaldırsınlar. Belə bir rejimi devirsinlər və əsl xalq hakimiyyəti, bütün xalqların mənafeyinə hakimiyyət, yəni hakimiyyətlik eləyən bir sistem qursunlar. Bu cür hərəkətin, bu cür davranışın önündə bu dəqiqə Talış xalqı gelir və biz bununla fəxr edirik. Və onun da liderlərdən biri olan Boris Talışinski bugün bizim gözümüzün nurudur və biz onun adımını alqışlayırıq və onu dəstəkləyirik ki, Allah onu bizə çox görməsin. Zahir edin məllim, əlbəttə ki, bugün bizim mövzumuz əsas İrana həsr edilib və Boris Talışinskinin missiyası, yəni bir, hər hansı bir Talış kişisinə yaraşan ən doğru adım kimi qiymətləndiririk. Bilirsiniz, bu barədə artıq Azərbaycan mətbuatı dezinformasiyalar yaradır. Birazdan sonra biz ona qayıdarıq. Mən başqa bir məsələni burada sizinlə 2-3 dəqiqəliyə bu barədə danışmaq istəyirəm. Bildiyiniz kimi, Azərbaycanda Rusiyaya qarşı, əl-axsı Rusiyanın siyasi rəhbərinə qarşı təhqiramiz verilişlər, şəxslər tanıyırıq şəxsən. Rusiyada onlar hamısı bir-bir tanıyır, onlar tərcümə olunur, onlar nələr deyirlər. Rusiyanın siyasi liderini təhqir edirlər. Yəni bu cür, bu da bir formada da, yəni bu hər hansı bir lideri gözdən salmaq üçün bu cür o texnologiyadan istifadə edirlər. Biz bilirik, haradan bu yararlanır. Nəysə, ondan işim yoxdur. Baxın, görün, Rusiyanı nədə günahlandırırlar ki, ya İlham Əliyev Rusiya ilə dostluq edir. Amma Türkiyəyə gələndə, Erdoğana gələndə ona Cumhurbaşqanı deyirlər və öz dövlətlərini deyirlər, tərif deyirlər. Amma əslində biz baxanda görürük ki, İlham Əliyev ən böyük dəstəyi Türkiyədən alır. Və əgər Türkiyə elə sizin qardaşınızdırsa, elə sizi istəyirsə, yəni biz Türkiyə qarşı deyirik, kontürküzm ən böyük zərbəni türklərə vurur, onları gözdən salır, onları düşmən edir. Yəni o xəstəlikdir, o mikrobdur, ondan işim yox. Baxın, görün, nəyə görə bunlar Erdoğanı tərifləyir, amma ayda, ildə bir dəfə Putinin yadına düşmür, İlham Əliyev var yoxsa yoxdur, onun o qədər problemləri var dövlətdə, böyük bir dövlətdir.
şehirden tutmuş. Kafkaz'a sen 24 saat Teheran'a uçursan bu ülkenin yeri kurtarma. 24 saat uçmak bilsin ne demek. Rusya ile bir yerdeki bu bütün dünyadır. Rusya bütün dünyadır. Yaxşı, neye göre böyle ikili standlar? Eğer bunlar o cür çok yani ağırlıdırlar, yani bu cür insanları istediler tebliğ edilsinler. Neye göre ikili standartlar var? Türkiye'ye karşı böyle, hansı ki Türkiye Azerbaycan'da korrupsiyanın bu seviyeye kalkmasında ilk günahkar devletti. Ama Rusya hiç buraya gelmedi, Rusya'nın sebebi yapıldı. Sizce, bu Azerbaycan'da oturan o analitiklerde, mesela o tahlilgar deyirler, değil mi? Evet. Onlar ez bir, yani bu talış harekatına öz münasibetini bildirəndə deyirlər ki, Rusya'da Rusya onları Azerbaycan'ın əleyhinə qızışdırır. Onlar için orada radyo, televiziya açıblar. Bəli. Halbuki belə deyir, biz özümüz açmışız. Rusiyanın burada yani elə iştirakı yoxdur. Yani Rusya qadağan eləmir, de, belə çıxır. Çünkü Azərbaycanda qadağandır, her şey nəzarət altındadır. Ama Rusiyada bunu qadağan eləmirlər, azadlıqdır. De. Rusiyanın qayda qanunu... Halları, beraber hüquqları təmin olunur. Eğer sen kayda kanunu pozmuşsan ne deyilsin deyil. Kayda mene deyiblər. Öyle deyirəm de. İndi bunlar sen ise... kayda kanunu pozma. Təhir eləməyiz kimi öz edişleri yapar. Elbette. Bunlar ise deyirlər ki, ha, onu Rusya onlar için təşkil edir. Onlar bizi təhir edirlər. Bizi söylürlər. Halbuki belə olmuyor. Əksinə. Yani burada məsəl var, deyir, oğru elə bağırır, oğru, doğrunun bağırı yarılır, da, belə çıxır. Da. Vor kriçit, derjit vor. Bunlar bunun için, çünkü bunların öz, hatta dövlət kanallarında, Azərbaycanda o YouTube kanallar var, onlar hamısı Azərbaycan dövləti tərəfindən maliyyələşir, onlara ofis də verirlər, onlara maaş da verirlər. Vesair, hamısı devletin siyaseti müdafiyeler. Onlar, yani o Rus demişken, bez isküliçeni, yani bey istisna, istisnasız, onlar hamısı Putin'den tutmuş, ta diğer Rus icmalçılarına kadar hamısını söylüyorlar. Özde laf alçaldıcı söylüşlerle söylüyorlar. Ama bu talış meselesine gelende ise, görürler ki, mesela Rusya'da talış meseleleri, talışlar Azerbaycan'ın apardığı bu cür menfur siyasete reaksiya verirler. Ve talep edirler ki, Azerbaycan bu cür siyaset aparmaz. Bunlar deyirler ki, gör Rusya bizi kızıştırır. Özellikle deyirler ki, 22. ilin, fevralın 22'sinde müttefiklik hakkında bayanname ki var, Rusya onu pozur. Birinci günden itibaren İlham'ı çağırdılar Kremlin'e, oradaki imza attı ya. Onun səhərci gündən etibarən Azərbaycan kütləvi informasiya vasitələri daima Rusiyanın əleyhinə çıxış edir. Çünki Ukrayna'da xüsusi hərbi əməliyyat başladı. Ondan iki gün sonra. O başlayan gündən Azərbaycan hökumətinin siyasəti Rusiyanın əleyhinə və Ukraynanın tərəfindədir. Ukrayna'ya her cür yardım edir, hatta hərbi yardım da edir. Ama bu talış meselesine gelende deyir ki, vay, Rusya hükümeti həmin o müqavilənin şartlarını pozur. Hala bunlar özleri müqaviləcə tanımırlar. Bu Azerbaycan devleti, bu hakim tayfa var. Bunlar qanunza tanımırlar. Bunlar hatta öz konstitusiyalarını pozurlar. Mesela Azerbaycan parlamenti kanun kabul edir, o konstitusiyaya ziddir. Təsəvvür edirsiniz necədir? Ne kadar o cür kanun kabul edilir, ama orada bir tane var, konstitusiya məhkəməsi. O konstitusiya məhkəməsi de ağzına su alıp oturup heç bir söhbət eləmir. Heç nə demir. Yani bu nədir? O deməkdir, Azerbaycanda dövlət adlı struktur yoxdur. Azerbaycanda konstitusiya rejimi yoxdur. Azerbaycanda hüquqi
Dövlət söhbəti yoxdur. Azərbaycanda ədliyyə sistemi yoxdur. Məhkəmə sistemi yoxdur. Prokuror nəzarəti yoxdur. Azərbaycanda mütləqiyyət rejim var. Bir nəfər İlham Əliyev tərəfindən idarə olunan bir rejimdir. Nə istəyirlər eləyirlər. Nə qədər adama divan tuturlar. Heç nədən, heç bir günahı olmadan böhtan atırlar, atırlar içəri. Nə qədər dindarlarımız zindandadır. Deyirlər, minlər, 3000-ə qədər deyirlər hətta. O qədər adam, onların ailələrini, onların uşaqlarını ac, yalavac məhkum edirlər. Aclığa, səfalətə, dilənçiliyə məhkum edirlər. Çünki bu ailənin bir nəfər çörək gətirəni var da, çörək qazanır, onu da atıblar içəri. Bu millətin axırı necə olacaq? Yəni, bu millətə divan tuturlar. İlham Əliyev rejimi divan tutur ki, bunları özlərinə tabi eləsin və öz o ağalarının ona verdiyi sifarişi maniyəsiz yerinə yetirə bilsin. Və indi gələcəkdə görəcəksiniz, İlham Əliyev rejimi axır öz, yəni, axırına doğru bir o həll edici addımı atmalıdır. O, onu atacaq. Onu da görərsiniz, inşallah. Belə bir şəraitdə Talış xalqı da öz sözünü deyəcək və bizim müttəfiqlərimiz Azərbaycan adlı bu, buna heç dövlət də demək olmaz, bu yəni oğru bir rejimdir, cinayətkar şəbəkədir. Onları yəni hakimiyyətdən kənarlaşdırandan sonra Azərbaycan xalqı, 10 milyonluq Azərbaycan xalqı inşallah öz xoş gününə çatacaq. Bizim müttəfiqlərin köməyi sayəsində. Başqa çara yoxdur. Yəni, Azərbaycan xalqı daxilən özü ayağa qalsın, bir üsyan eləsin, mümkün deyil. Hamısı danışanı, hətta danışmayanı da atırlar içəri. Deyir, sən namaz qılırsan, atır. O da bir dənə müəzzin var, Astaranın hansı, Süparibax kəndindən. O, əzan o, əzan deyən də, müəzzin əzan deməkdir də, elə deyil. Onu aparıb atırlar içəri, arvad da xəstədir, xərçən xəstədir. İki dənə də uşağı var, ac, yalavac qalıblar. Başlarına deyir. Heç nədən. Nə deyirsən, azan oxuyursan? Azanı da şiə azanı gərə oxuyasın. Bu sünni azanı oxuma, bu şiədir də bu adamda. Həzrəti Əli Əleyhissalamın adını çəkməlidir də bu adamda. Allah sünni azanı oxuyur. Məsələ burasındadır ki, Azərbaycan... Yox, demək istəyirəm ki, şiə olduğuna görə, yəqin ki, şiə azanı oxuyur. Ancaq onun cinayət əməlində yazırlar ki, güyə bu narkotik satırmış. Azərbaycan ümumiyyətlə Siyonistlərin qovastarımına deyirəm çevirdim. İki dənə düşməni var. Bir şiəçilikdir və şiəçiliyin əsas məhvəri olan talışlardır. Bunlar bunu bilirlər. Gedib başqa rayonlarda da bunu eləsinlər. Orada axı nə işləri var? Onlar onsuz da şeytanın artıq belinə minib, şeytan minib onların belinə. Onlar gəlirlər, harada paklıq var, təmizlik var, oranın məhvəlindir. Yaxşı, indi mən o bildiyiniz kimi bu YouTube kanallarında mən bir gün baxdım, gördüm. Başlayıblar ki, İran, nə biləm, Azərbaycana təhdid edir. Əvvələ budur ki, mən sizə deyim ki, Azərbaycan kimdir ki, İran onu təhdid edəsin? İranın öz siyasəti var və İranın siyasəti dünyada hamıya bəllidir. İran, Amerika kimi, İsrail kimi türbəcür o dövlətlər ki var, hegemonluq elə dünyada, onların qarşısında sinə gəlir və qalib də gəlir. Onlar da, bilirsiniz də, son zamanlar İran Amerikanın bir dənə gəmisini tutdu və onun neftini bütünlüklə götürdü, satdı. Amerika indi ona müraciət edib ki, nefti götürmüşsə, məsələn, gəmimizi qaytarın. Yaxşı. Azərbaycan özünə bu cür şeyi rəva bilərmi? Heç Rusiya da rəva bilməz, Çin də bilməz. Amma mən görürəm ki, müəyyən onlarda əqidə söhbəti var da, onlar ona görə rəva bilmirlər. Demirəm ki, qorxurlar. Bugünkü gündə bu YouTube kanallardan birində deyirlər ki, bəs İran Rusiyanın göstərişinə bu hərəkətləri edir. İran heç kimin göstərişinə işləmir. İran bir nəfərin göstərişinin, yenə təkrar edəm, o da onun rəhbəridir, əziz rəhbəri, müdrik rəhbəri. Vəssalam. Və əzizlərim,
Yaxşı, demirsiniz ki, İran təhdid edir Azərbaycanı, istifadə edir talışlardan. Şu Azərbaycan əvvəl bunu deyirdiniz, ermənilərə şamil edirdiniz. Şu ermənilər istifadə edir. Sonra dediniz, ruslar istifadə edir. İndi de deyirsiniz, İran istifadə edir. Yaxşı. Lap sizinle razıyım. Bəs siz niye istifadə edirsiniz? İstifadə elinde siz hatta adi çayxanada talış balalarını şehir demesine dözebilmediniz. Ölüm lazımdı size. Size ölüm vacip olduğu halde yaşayırsınız. Bu bilirsiniz ne demek değil. Ve Boris Talışınız ki, bəli bugün talış halkının liderlerinden biridir. Talış halkının gayretli kişisidir. Biz onu alkışlayırız. Gedib əzəb edin. Lap o tarafa da keçin. Öz vətəninə gedin. Ve İran bununla da dünyaya gösterdi ki, benim için Avrupa'da da olan talış, Amerika'da da olan talış, Rusya'da da olan talış, Azerbaycan, Bakı Respublik'te olan talış benim halkım nümayəndəsidir. Pisini de, yaxşısını da kabul edirəm. İndi bir tane ailede görürsen ki, 5 tane 6 tane evlad olur. Hamısı yaxşı olmuyor ki. Axmağı da olur, yaxşısı olur. Evlad olabilsin, kimse fərasatsız olsun. Onu da hatta tərbiyə eləməyə razıdır. Demek mesele burasında gelir. Ve mesele yaxşı, siz bunu niye eləmirsiniz? Neye göre bugün yalandan, ne kadar yalan danışacaksınız? Axı siz neye göre yaşayırsınız? Bu necə dövlətdir, bu necə ölkədir? Siz səhərdən axşamaca insanlara yalan deyirsiniz. Ve İran'la bu Azerbaycan'ın heç olmasa xəritələrini koyun karşınızda. Baxın. Gedin 200 yıllık tarixin dərinliyinə. 100 ilə geçin, 200 ilə. Baxın. Öğrenin. Axı bu dünya elə bir dünyadır ki, burada götür-göy dünyasıdır. Siz axı nəyə görə özünüzü biabırçı hala salırsınız? Və yaxşı, indi mən sizə deyirəm, zahir edin mənim, bir ağsaqqal deyim. Nəyə görə Azərbaycan Bakı Respublikası talış kartından istifadə edəmir İrana qarşı, Rusiyaya qarşı? Buyurun. Burada böyük bir proyekt var, Anglo-Saksların, elə Siyonistlerin, onlar bir yerdədirlər. Anglo-Saks, elə Siyonist, Amerika, bunlar bir lobbidir, yəni bir dənə lojadır. Böyük bir proyekt var, bu ərazidə olan xalqlar hamısı əridilib Türkiyə çevrilməlidir. Yəni bunlardan o Türkiyədə buna nail oldular. Türkiyədə çox millətli bir dövlət idi. Hamısını yazdılar Türk. Dillərini də qadağan elədilər. Milli mənsubiyyətlərin, sonra dini mənsubiyyətlərin də hamısını qadağan elədilər. Kim tabi olmurdu, hamısını qırıb məhv elədilər. İndi o proses Azərbaycanda gedir. Azərbaycan müstəqil dövlət olandan sonra onlar Azərbaycanda 3 dəfə ya 4 dəfə dövlət çevrilişi eləməklə nəhayət öz adamını gətirib qoydular hakimiyyətə. Və həmin o adam, həmin o siyasəti, yəni pan-türki siyasəti aparmalıdır. Azərbaycanda da çox millətli, özləri də etiraf edirlər, polietnik bir dövlətdir. İlham Əliyev də deyib, ancaq bir dəfə deyib, ondan sonra ona deyiblər ki, bir daha deməyəsən, indi demir. Türkiyə Azərbaycan çox millətli dövlətdir. Yəni çox millətli deyəndə o nəzərdə yəqin tuturdu ki, o Azərbaycanda məsəl üçün Ukraynalılar, Ruslar, Tatarlar yaşayır. Onları yəqin nəzərdə tutur. Sözüm yonda yox. Ancaq fakt bu. Amma deyirlər ki, burada bir dənə millət olmalıdır, hamı Türk olmalıdır. Va indi deyirlər ki, Azərbaycanda əhalinin 96% Türkdür. Rəsmən deyirlər, əhali siyahı almasında, sonuncu siyahı almada hamısını yazıblar Azərbaycanlıyı.
Söyle diyor ki Azərbaycanlı Türk diyor. 96% Türk diyor. Yani o məqsədə xidmət edir. Ona görə burada Talışın adına məsəl üçün bir yığıncaq keçirtmək, onun adına bir heç olmasa qeyri-hökumət təşkilatını rəsmən qeydiyyatdan keçirtmək olmaz. Əgər olsa, deməli Azərbaycan dövləti Talış xalqının mövcudluğunu etiraf eləmiş olur. Bu da həmin o siyonistlərin, anglosaksların bu Azərbaycan dövlətinin bu rəhbərliyinin qarşısında qoyduğu həmin o vəzifəyə ziddir. Ona görə İlham Əliyev istəsə də Talışa müəyyən bir preferensiya versin, müəyyən qədər orada dərs keçsinlər, ya məsəl üçün bir dövlət tərəfindən bir qəzet buraxılsın, Lənkəran televiziyasında 15 dəqiqə Talış dilində veriş, onu ona bağışlamazdır. Əgər eləmək istəsə, onu ona bağışlamazlar, onun ağaları. Ona görə İlham Əliyev özü elə öz taleyindən qorxulur. Bilir ki, onun taleyi çox pis olacaq. Çünki öz saqqalını çoxdan verib siyonistlərin əlinə. Elə onun atası da, Heydər Əliyev də siyon masonlarının, mason lojasının üzvü idi. Bu kənar söhbətdir. Ola bilsə, İlhamı da həmin lojaya üzv eliblər. İlhamı da onların mənafeyinə hakimiyyəti idarə edir və öz xalqını, öz tayfasını yox, Azərbaycan xalqını. Onun tayfası o elitadadır, onlar ziyan görməyəcəklər. Azərbaycan xalqını həmin o, yəni o qüvvələrin siyasətinə qurban verir. Biz bu barədə, bizim video rolikimiz var, bir çarxımız var OTV kanalında. Orada bu barədə biz danışmışıq, yəni orada titrilə gedir. Necə İlham Əliyev üzv olub bu lojaya, nə tər olub, bunu atasını necə o dünyada demək, dəfn eləmək üçün neçə aylar saxlayıb, harada saxlayıb, bu barədə biz demişdik, onun işim yoxdur. Sadəcə olaraq mən tamaşaçılara yeni bir xəbər buradan vermək istəyirəm. Martın 22-sində bilirsiniz, İranda indi Martın 20-si gecəsindən tutmuş bir ay yeni il şənliyidir. Baxmıyorum ki, bu il yeni il, Novruz orucluq ayına düşür. Amma İran bunu özünə məxsus sürətdə qeyd edir. Çox da təmtaraqlı olmasa, ümumiyyətlə İran üçün Novruz demək olar ki, bir nümrəli bayramdır. Bütün xalq istirahat edir. Və 22 martda artıq Tehran Universitetində çox böyük bir möhtəbər tədbir keçiriləcək və bu tədbirdə əsas məruzəçi Boris Talışinski olacaq. Demək, hələ Boris Talışinski artıq İrandadır, hələ orada olacaq inşallah. Elə biləm ki, o bütünlüklə İranı gəzəcək və onun ruhiyyəsində, onun əhvalında yeni ideyalar meydana gələcək və bu da bizə lazımdır. Ona görə ki, çox vaxtı biz bir-birimizi hərdən bir başa düşmək iqtidarında deyildik. Başa düşürsünüz. Yəni, Boris Talışinskinin bu hərəkəti, yenə mən təkrarlayıram üçüncü dəfə, əsl Talış kişisində yaraşan hərəkətdir və mən onu alqışlayıram. Və bu xəbəri də sizə verdim ki, artıq Tehran Universitetində böyük bir artıq Politika.ru saytı bu barədə xəbər yayıb və bu da ondan irəli gəlir ki, İran üçün fərq eləməz, kim nə cür düşünür. Biz axı deyirdik, bu neçə illəri bizim Talış hərəkatının bir səhv addımı var. O səhv addım da o idi ki, Rusiya və İrandan uzaqlaşır. Ələlxüsus İrana qarşı, indi də bəzi axmaqlar var İrana qarşı, cürbəcür axmaq-axmaq fikirlər söylüyorlar. Və biz o qədər əzab çəkdik, o qədər əziyyət çəkdik və İranı təzədən İrana
çattırabildik ki ona öyle ki hemen o güvveler ki var ki Rusya'da bir depeler edivat edildiler ve İran'da da o güvveler vardı. O güvvelerin dişleri demek olar ki artık İran'da sındırılıb. Ve bu işte İran'ın çok aktif olması, faal olması yalnız ve yalnız bir tane o demesi. İran, ben burada hamaya demek istedim. İran neze Yemen'de galip gelip, görürsünüz Yemen ne edilir? Dünyanın lerzeye getirir. Bizim kişiliğimizi kaytardı. Şiyenin gururunu kaytardı. Şiyenin başını yukarı eledi. Ağ eledi. Hizbullah, Palestin, Irak, Suriye, Afrika. Bütün bunlar Afrika bütünlüğüyle hamı şiyeçiliği kabul edilir. Zekzeki Ağa'nın bereketinden, Zekzeki Ağa'nın İran'dadır, söz yok. Ben demek istedim ki, yani bu meselede biz özümüzü niye öldürürdük ki, o düşmanları istemedik ki, bazı axmaqlar gedirdi İran'da, cürbəcür orada İran'a karşı bizim talışlardan da elə vardı, gedirdi orada bizim oradaki olan talışların başını xarab edirdi. Ve bu da o idi ki, biz bilirdik ki bu işte İran eğer bu işe başlasa, İran ki bir işe başladı, onun mentiği ahırına çıkartmasa el çekendir. İran böyle bir devlet. İran böyle bir halde. Ve inşallah öyle bilirim ki benim bu haberimde sizin için maraqlı olardı. Ve ben bununla da size müracaat edeyim ki Boris Talışinski'nin bu seferi ve bu virajı hakkında yine son sözü diyesiniz ve bununla da bugünkü söhbətimizi tamamlayalım. Buyurun. Bu elbette ki, inşallah Talış xalqının mübarizə tarixinde, bayaq mən necə dedim, çok büyük əhmiyyətə malik bir hadisədir. Bunun yəni dəyərini, bunun qiymətini tarix verəcək. Burada bir dənə məqamı mən xüsusi biz Talış aktivistlerinin nəzərinə çatdırmaq istəyirəm. Bundan arxain olmaq lazım deyil. Əksinə, bu məsələ Talışların, yəni Talış aktivistlerinin üzərinə, Talış xalqının elə deyək, üzərinə çox böyük məsuliyyət qoyur ki, bu mübarizədə hamımız faal iştirak etməliyik. Hamı. Hamı iştirak etməlidir. Və bu hərəkata qoşulmalıdır. Bu hərəkat təkcə Talış xalqının mövcudluğu hərəkatı deyil. Bu hərəkat bizim mənliyimizin hərəkatıdır. Öz mənliyimizi qorumaq hərəkatıdır. Öz dini mənsubiyyətimizi qorumaq hərəkatıdır. Öz əcdadlarımızın ruhuna hörmət hissini qorumaq hərəkatıdır. Öz mənəviyyatımız uğrunda apardığımız bir mübarizədir. Və bu mübarizədə mən bütün Talış xalqını mübarizədə, bu mübarizə iştirakını arzulayıram və bu mübarizəyə səsləyirəm. Və mən ümid edirəm ki, həm də mən tam arxayınam ki, bizim Azərbaycan türkləri, bizim qardaşlarımız, onların da Talış hərəkatına çox böyük ümidləri var. Hətta onların bəziləri bu barədə deyirlər. La publik də deyiblər. Bu məni çox sevindirir. Həqiqətən də bizim qardaşlarımız, Azərbaycan türklərimiz də onlar da bu mənhus rejimdən cana doyublar. Onlar da bu rejimdən qurtulmaq istəyirlər. Və bizim Talış hərəkatımızı onlar da dəstəkləyirlər və onlar da inşallah bizim bu hərəkatımıza qoşularlar. Bir yerdə biz Azərbaycan Respublikası adlanan bu dövlətin haqq və ədalat yoluna gəlməsinə nail olacaq inşallah. Çox sağ olun. Biz də o ümidlə bugün tanışaçlardan ayrılırız və deyirik ki, inşallah biz Azərbaycanı bu cür görmək istəmirik. Biz istəyirik ki, tam başqa cür olsun. İman, əqidə, namus, qeyrət, demokratiya. Əslər ki, hələ bunlar yoxdur. Və sizləri Allaha tapışıram və tanışaçlara xatırladıram ki, bugünkü müsahibim hamınızın gözəl tanıdığı bir insan demək, həm Talış milli hüquqlarının, demək, müdafiəsinin
təşkilatçısı və o təşkilatın rəhbəri, həm siyasi icmalçı, həm müəllimimiz, həm tarixçi və ümumiyyətlə bütün məsələlərdə ağsaqqalımız Zahirəddin İbrahimidir. Çox sağ olun, sizləri Allah təbşirəm, sağ olun. Ozod vatan, ozod vatan.